Filmatlar sorusun demiştim inşallah imamın yedisinden sonra yavaş yavaş geleceğim. Hamza Allah'a tavşırıram, olabilir bazı verdi görmerem. Hamza Allah can sağlığı versin. Kim benim hakkımda pisliydi, yaxşılığı ile Allah kömək olsun. Kim benim hakkımda pisliydi, kim beni söyür, kim benim hakkımda nahaq danışır, kim benim hakkımda qeybət edir, kim benim hakkımda röhtan deyir. Hamısını İmam Hüseyin Aleyhisselam'ın hürmətinə halal elədim hamısına. Hamısı halal olsun. Allah'a çok şükür edirəm. Allah'a çok teşekkür edirəm. Mən gələndə bu Kurqanskıda, Otoqlok Moldada, o Kurqanskının o tərəfində Ruslar yaşayırdı. Üçündə də Ruslar yaşayırdı. Elhamdülillah 20 ildən sonra, 20 ildən sonra bura olub bir dənə məktəb, bir dənə olub məzhəb. Hökumətin kitabında var, Allahın kitabında var, Qoz Komissiyanın kitabında var, müftiyatın kitabında var, sizin kitabınızda var. Şükür Allah'a buranı belə təhvil verir sizə gedirəm. Geçti şokufa, şubvec kulla huveyda, maheroşan.